Bu Türk ölkəsinin dənizə çıxışı yoxdur, amma qızıl, qaz, pambıqla zəngindir. Burada 50 dərəcəlik isti, qədim İpək yolunun şəhərləri, inanılmaz qonaqpərvər insanlar və dünyanın ən məşhur plovlarından biri var. Üstəlik, bu ölkə bir vaxtlar İslam dünyasının elm və mədəniyyət mərkəzlərindən biri olub. Bəs Özbəkistan bugün necə yaşayır? İnsanları, küçələri, yeməkləri və gündəlik həyatı necədir? Gəlin Mərkəzi Asiyanın ən maraqlı ölkələrindən birini birlikdə kəşf edək. Bugün müstəqil 7 türk dövlətindən biri hesab edilən Özbəkistan Orta Asiyada yerləşir. Ölkə təxminən 30 il əvvəl Sovet Sosialist Respublikaları İttifaqından ayrılaraq müstəqilliyini qazanıb. Ümumi ərazisi tam 447.400 kvadrat kilometrdir və bu baxımdan kifayət qədər böyük torpaq sahəsinə sahibdir. Lakin ərazisində çoxlu səhralar və dağlar olduğuna görə hər bölgəsi insan yaşayışı üçün əlverişli deyil. Bu geniş ərazidə təxminən 38 milyon insan yaşayır. Bu səbəbdən Özbəkistan Orta Asiyanın ən çox əhalisi olan ölkəsidir. Ən məşhur şəhəri isə təxmin edəcəyiniz kimi paytaxt Daşkənddir. Ölkəni ziyarət edənlərin ilk ayaq basdığı yer də adətən məhz buradır. Daşkənd xüsusilə Sovet İttifaqı dövründə olduqca mühüm ticarət mərkəzi olub. Moskva və Sankt-Peterburqdan sonra ən böyük və ən çox əhalisi olan Sovet şəhərlərindən biri Daşkənd idi. Özbəkistanın dənizə heç bir çıxışı yoxdur. Ölkə yalnız göllərə və çaylara sahibdir. Bunların arasında Aral gölü xüsusilə məşhurdur. Bir zamanlar bu göl o qədər böyük idi ki, ona dəniz deyilirdi. Lakin zaman keçdikcə quruyaraq indiki vəziyyətinə gəlib. Bundan əlavə Özbəkistan tam mənası ilə qızıl ölkəsidir. Bunu məcazi mənada demirəm, çünki Özbəkistan dünyanın ən böyük 4-cü qızıl istehsalçılarından biridir. Ölkənin mədənlərindən qızıl çıxarılır. Bununla yanaşı, uran kimi müxtəlif yeraltı sərvətlərinə də sahibdir. Özbəkistan o qədər məhsuldar torpaqlara malikdir ki, dünya üzrə pambıq istehsalında da 5-ci sırada yer alır. Bundan başqa, ölkədə təbii qaz, neft və kömür ehtiyatları da var. Bugün Çin, Qazaxıstan, Rusiya və Türkiyə kimi ölkələrə ciddi həcmdə satışlar həyata keçirirlər. Bu baxımdan Özbəkistanı kifayət qədər zəngin ölkə hesab etmək olar. Özbəkistanın tarixinə qısaca nəzər salsaq, keçmişdə buranın Orta Asiyanın ən məşhur yaşayış və ticarət mərkəzlərindən biri olduğunu görərik. Tacirlər Çinlə Avropa arasında buranı mühüm bir keçid və ticarət məntəqəsi hesab edirlər. İpək yolunun üzərində yerləşdiyi üçün burada ticarətlə yanaşı mədəni əlaqələr və qarşılıqlı təsirlər də geniş yayılmışdı. Özbəkistan torpaqlarının bu qədər zəngin və strateji əhəmiyyətə malik olması Böyük İskəndər və Çingiz xan kimi böyük hökmdarların da diqqətini çəkib. Xüsusilə Monqollar tarixi proseslər zamanı Özbəkistan ərazilərini ciddi şəkildə talan və dağıntılara məruz qoyublar. Çingiz xandan sonra isə böyük türk hökmdarı Əmir Teymur Özbəkistan torpaqlarına hakim olub. Əmir Teymur incəsənətə və mədəniyyətə böyük önəm verirdi. Bu səbəbdən dünyanın müxtəlif yerlərindən alim və filosofları Səmərqəndə gətirdi və burada elmin, mədəniyyətin inkişafına şərait yaratdı. 16-cı əsrə gəldikdə isə İpək yolu artıq əvvəlki şöhrətini itirməyə başlamışdı. Özbəkistan həm iqtisadi problemlər yaşayırdı, həm də Rusiya ilə müstəqillik mübarizəsi aparırdı. Lakin 18-ci əsrə gəldikdə Özbəkistan əraziləri Çar Rusiyası tərəfindən işğal edildi. 1917-ci ildə isə bolşeviklər Daşkəndə daxil olaraq burada hakimiyyətlərini elan etdilər. 1924-cü ildə isə bugünkü Özbəkistan əraziləri məcburi şəkildə Sovet İttifaqının tərkibinə qatıldı. 1991-ci ildə Sovet İttifaqının dağılması ilə Özbəkistan rəsmi olaraq müstəqil türk dövləti kimi öz varlığını davam etdirdi. Bugün Özbəkistan xalqı öz mədəniyyəti və tarixi ilə fəxr edən bir millətdir. Ölkə 12 vilayətdən və bir muxtar respublikadan ibarətdir. Özbəkistanın qərb hissəsində Qaraqalpaqistan Respublikası adlanan muxtar respublikada yerləşir. Paytaxtı Daşkənddən başqa Buxara və Səmərqənd kimi məşhur şəhərləri də var. Orta Asiyada yerləşən Özbəkistanın cənubunda Əfqanistan və Türkmənistan, şərqində isə Qırğızistan və Tacikistan, qərb və şimalda Qazaxıstan yerləşir.
Ölkə əhalisinin 90%-dən çoxu İslam dinini etiqad edir. Bu baxımdan Özbəkistanı İslamı qəbul etmiş türk dövləti kimi xarakterizə edə bilərik. Özbəkistan eyni zamanda kifayət qədər müasir ölkədir. Burada yaşayan insanlar geyim və dini inancları baxımından azaddılar. Bugün Orta Asiya dövlətlərinin demək olar ki, hamısı yaşayış səviyyəsi baxımından müəyyən inkişaf yolundadır. Özbəkistan da bu ölkələrdən biridir. Ölkənin Əfqanistan kimi ərazilərə yaxın olması səbəbindən bəzən təhlükəsiz olmadığı düşünülür, lakin reallıq tamamilə fərqlidir. Özbəkistan Orta Asiya ölkələri arasında mütləq görülməsi lazım olan və yaşamaq üçün əlverişli dövlətlərdən biridir. Özbəkistana getdiyiniz zaman diqqətinizi çəkəcək ilk məqamlar bazarları, çörəklər olacaq. Ölkənin bir çox yerində çoxlu sayda çörək bişirmə sexləri və sobalar var. Özbəkistanda daha əvvəl dadmadığınız fərqli ləzzətlərdə çörəklər tapa bilərsiniz. Ölkənin yemək mədəniyyəti də əsasən ət üzərində qurulduğundan burada ətə çatmaq da kifayət qədər ucuzdur. Bazarlarda başqa bir xoş məqam isə məhsul satan insanların sizinlə göz təması quran kimi öz məhsullarından sizə pulsuz dadızdırmalarıdır. Əslində bu çox gözəl bir ənənədir. Çünki insanlar satdıqları məhsulların keyfiyyətinə güvənirlər. Buna görə də müştərilərə məhsullarından dadızdıraraq satış etməyə çalışırlar. Özbəkistan xalqı xarakteri etibarilə də olduqca qonaqpərvər və gülərüzdür. Lakin sizə bir tövsiyəm var. Orta Asiya ölkələrinə gedirsinizsə, mütləq bələdçi ilə birlikdə ölkəni gəzin, çünki bu ölkələrin coğrafiyası kifayət qədər genişdir. Eyni zamanda bələdçi ilə səyahət edərkən həmin ölkənin mədəniyyətini birinci ağızdan tanımaq və öyrənmək şansınız olur. Digər tərəfdən, bugün Özbəkistana getdiyiniz zaman milliyyətiniz və ya etnik kimliyiniz nə olursa olsun, turist olduğunuzu anladıqları anda sizə böyük sevinç və gülərüzlə yanaşırlar. Dünyanın müxtəlif yerlərindən insanların onların ölkəsini görmək üçün gəlməsindən böyük məmnunluq duyurlar. Xüsusilə kənd yerlərini ziyarət etsəz, oradakı ailələr sizi mütləq evlərinə qonaq etmək, yedirib içirmək istəyəcəklər. Yeməklərinin olmazsa olmazı isə özlərinə xas aş və ətli yeməkləridir. Özbəklərin bizə bənzər bir xüsusiyyəti də var. Oradakı insanlar səhərdən axşama qədər çay içirlər, lakin onlar qara çayla yanaşı yaşıl çayı da çox istehlak edirlər. Həmçinin çaylarını limonla və ya müxtəlif ədviyyatlarla içməyi sevirlər. Yeri gəlmişkən Özbəkistanda at əti və qımız da geniş şəkildə istifadə olunur. Daşkənddə insanlar gündəlik həyatlarında özbək dilindən daha çox rus dilində danışırlar. Rus dilini bilən insan Özbəkistan cəmiyyətində kifayət qədər rahat həyat keçirə bilər. Ancaq burada bir problem var və bu da iqlimlə bağlıdır. Özbəkistana yayın ortasında gedəcəksinizsə, 2 dəfə düşünməyiniz məsləhət görərdim. Çünki Daşkənd, Buxara və Səmərqənd kimi şəhərlərdə hava inanılmaz dərəcədə isti olur. Temperatur bəzən 50 dərəcəni belə keçə bilir. Bu səbəbdən Özbəkistana getmək istəyən bir insanın məncə ölkəni avqustdan noyabr ayları arasında ziyarət etməsi daha məqsədə uyğundur. Təbii ki, bu qədər isti iqlimə malik bir ölkədə quru meyvə və çərəz sevənlər üçün də çoxlu imkan var. Müxtəlif növ quru meyvə və çərəzləri kifayət qədər ucuz qiymətə almaq mümkündür. Əgər memarlıq əsərlərini görməyi və fotoşəkil çəkməyi sevirsinizsə, isti havanın o qədər də əhəmiyyəti qalmır. Çünki Özbəkistanın İpək yolu sayəsində qoruyub saxladığı tarixi siması insanları özünə cəlb edir. Məhz buna görə də ölkə Orta Asiyanın əsas turizm mərkəzlərindən biri hesab olunur. Özbəkistanın Buxara, Daşkənd və Səmərqənd kimi şəhərlərində axşamlar da həyat dayanmır. Bu üç şəhərdə axşam saatlarında sizə əyləncə və ləzzətli yeməklər vəd edən çoxlu sayda məkan fəaliyyət göstərir. Məsələn, bir məkanda yemək yeyərkən qəfildən özbək rəqqasların meydana çıxaraq özlərinə məxsus rəqsləri nümayiş etdirdiklərini görə bilərsiniz. Açığı, Orta Asiya türk mədəniyyətinə xas rəqslərin tamaşa zövqü baxımından Avropa rəqslərindən qat-qat maraqlı olduğunu deyə bilərik. Çünki Orta Asiya rəqsləri həqiqətən çox zərif olur. Rəqqaslar sanki quş kimi səhnənin üzərində süzürlər. Təkcə rəqsləri deyil, geyindikləri ənənəvi geyimlər də diqqəti cəlb eləyir. Bu geyimlər səhnədə sözün əsl mənasında parıldayır. Özbəkistanda alkoqol məsələsində də ciddi bir məhdudiyyət yoxdur. Gecə getdiyiniz bir məkanda istədiyinizə uyğun olaraq araq, viski və digər spirtli içkilərdən istifadə edə, əyləncə anlayışınıza uyğun şəkildə xoş vaxt keçirə bilərsiniz. Qısaca, Özbəkistanda insanlar əylənməyi sevirlər. Gecə klubları, xüsusilə həftə sonları demək olar ki, tamamilə dolu olur. Bu qədər əyləncənin fonunda isə bir faciə yatır. Paytaxt Daşkənd 1966-cı ildə güclü zəlzələyə məruz qalmışdı və şəhərin sakinləri bu faciənin izlərini hələ də xatırlayırlar. Təxminən 60 il əvvəl baş verən həmin zəlzələ nəticəsində 36 mindən çox bina dağıldı. 300 mindən çox insan isə evsiz qaldı. Zəlzələ o qədər güclü idi ki, əsas təkanlardan sonra baş verən avtoşokların gücü belə 7 bala çatırdı. Həmin dövrdə Daşkənd sakinləri yaşadıkları şəhəri qəzəbli dəvənin belində yaşayırıq ifadəsi ilə təsvir edirdilər. Sonrakı illərdə isə Daşkənd yenidən quruldu və Sovet İttifaqının müxtəlif respublikalarından böyük həcmdə yardım aldı.
Daşkənd əvvəlkindən daha gözəl və daha müasir görkəmə qovuşdu. Bu gün Daşkənddəki evlər əsasən 3-5 mərtəbəli, çox hündür olmayan binalardan ibarətdir. Onların böyük hissəsi 1966-cı il zəlzələsindən sonra inşa edilib. Mənzillər isə ümumiyyətlə minimal ölçülüdür. Söhbət bir qonaq otağı və bir yataq otağından ibarət təxminən 60-70 kvadrat metrlik 2 otaqlı mənzillərdən gedir. Özbəkistanın yollarında və küçələrində demək olar ki, hər avtomobilin Chevrolet markasına aid olduğunu görürsüz. Bunun əsas səbəbi isə Özbəkistanın Chevrolet şirkəti ilə əməkdaşlıq eləyərək əhali üçün daha münasib qiymətə avtomobil istehsal etmək üçün siyasət yürütməsidir. Bu səbəbdən Özbəkistanın hər yerində Chevrolet markalı avtomobillərə rast gəlmək mümkündür. Bundan əlavə, Özbəkistan ərazisinin böyük hissəsi dağlar və səhraları xatırladan isti, quru torpaqlarla əhatə olunub. Əhalinin mühüm bir hissəsi isə kənd yerlərində yaşayır. Kəndlərdə insanların at üstündə çovqan və müxtəlif atçılıq oyunları oynadığını, ata-babalarından miras qalan ənənələri yaşatmağa çalışdıqlarını görə bilərsiniz. Yemək mədəniyyətinə qayıtsaq, kənd yerlərində insanlar çoxlu ət yeyirlər. At əti də daxil olmaqla tərkibində ət olan onlarla ənənəvi yeməkləri var. Əti isə əsasən plovla birləşdirirlər. Hətta heyvanın yağından çörək bişirərkən belə istifadə edirlər. Kəndlərdə tez-tez hazırlanan ən məşhur yeməkləri isə təbii ki, özbək aşıdır. Bu adi aş deyil. İçərisində quzu əti ilə yanaşı noxud, kişmiş, sarımsaq və bir çox əlavə məhsullar da olur. Bütün bunlarla yanaşı özbək xalqının xalça sənəti də həqiqətən bütün dünyada məşhurdur. Özbəkistanda hazırlanan əl işi xalçalar dünyanın müxtəlif yerlərində alıcı tapır. Özbəklər bu xalçaları böyük dəzgahlarda əl əməyi ilə hazırlayır və xarici turistlərə dollarla müqayisədə olduqca münasib qiymətlərə satırlar. Əgər tarixi məkanları sevirsinizsə, Özbəkistanın Xivə şəhərinə də mütləq getməlisiniz. Bu şəhər 6-cı əsrdən bu yana böyük diqqət və qayğı ilə qorunub saxlanılır. Xivəni bu qədər cəlbedici edən əsas məqamlardan biri də şəhərdə müasir dövrə aid tikililərin demək olar ki, olmamasıdır. Buradakı sənətkarların böyük bir hissəsi Xivənin tarixi atmosferinə uyğun məhsullar hazırlayaraq dolanışıqlarını təmin edirlər. Ümumilikdə isə Özbəkistan türk dövlətləri arasında ən yaşanılası ölkələrdən biridir. Dəniz istisna olmaqla bir ölkədən gözlədiyiniz bir çox şeyi, ən başlıcası isə səmimiyyəti burada tapa bilərsiniz. Orta Asiyanın sakitliyə bürünmüş, kəşf edilməyi gözləyən bir cənnəti var. Dünya tarixində çox mühüm hökmdarların maraq dairəsində olmuş, uğrunda saysız-hesabsız müharibələrin aparıldığı, zənginliklərlə dolu bir coğrafiyadır bura. Bura istiqanlı insanların və tamamilə fərqli bir mədəniyyətin diyarı olan Özbəkistandır. Bura həm ata-babalarından qalan mirasa sahib çıxan, həm də İslamı mənimsəmiş bir türk yurdudur. Elə ki, bir zamanlar Özbəkistan İslam dünyasının ən mühüm elm və mədəniyyət mərkəzlərindən biri idi. Məsələn, Səmərqənd şərqin incisi olduğu kimi, Buxara da İslam dünyasının mühüm elm və mədəniyyət mərkəzlərindən biri hesab olunurdu. İbn Sina, Xarəzmi, Fərqani və Buxari kimi öz dövrlərinin elminə böyük töhfələr vermiş alimlər məhz bu mədəniyyətin qoynunda yetişiblər. Bu böyük alimlərin dünyaya işıq saçdığı Özbəkistan coğrafiyasında şəhərlər də sözün əsl mənasında tarix oxuyur. Xüsusilə Əmir Teymurun dövründə dünyanın ən böyük və ən möhtəşəm şəhərləri Özbəkistan ərazisində yerləşirdi. Hətta özbəklər Teymuru öz tarixlərindəki ən mühüm şəxsiyyətlərindən biri hesab edirlər. Əmir Teymur Orta Asiyanı Monqol istilasından xilas edən və özbəklərin gələcək inkişafında mühüm rol oynayan kritik liderlərdən biri kimi qəbul edilir. Teymurun hakimiyyəti dövründə Özbəkistanda mühüm mədrəsələr də tikilib. Hətta Səmərqənddəki Rəgistan mədrəsələri UNESCO tərəfindən Orta Asiyada inşa edilmiş ən böyük tarixi mədrəsə komplekslərindən biri kimi tanınır. Bu gün də həmin ərazidəki İslam atmosferi bütün əzəməti ilə qorunub saxlanılır. Sovet Rusiyası Özbəkistan üzərində müəyyən izlər buraxsa da, özbəklər öz milli kimliklərinə, dillərinə və İslama bağlılıqlarını qoruyub saxlamağı bacardılar. Elə iqtisadiyyatları da pis vəziyyətdə deyil. Özbəklər əsasən pambıq və buğda istehlak edərək xarici ölkələrə satırlar. Bundan əlavə, dünyanın müxtəlif ölkələrində minlərlə özbək vətəndaşı çalışaraq ailələrinə pul göndərir. Ölkənin qaz, neft, hətta qızıl ehtiyatları var, ancaq bütün bu sərvətlərə baxmayaraq, əhalinin böyük hissəsi yüksək rifah səviyyəsində yaşamır, çünki ölkə Sovet hakimiyyətindən sonraki 30 ildən artıq müddətdə hələ də inkişaf mərhələsindədir. Buna baxmayaraq Özbəkistan ildən ilə daha da inkişaf edir. Buxaraya getsəz, orada da möhtəşəm bir tarixi abidə ilə qarşılaşacaqsınız. Bura qədim İpək yolu üzərindəki ən mühüm şəhərlərdən biri idi. Bugün burada dünyanın ən məşhur və
ən qədim minarələrindən biri yerləşir. 1127-ci ildə inşa edilən bu minarə Kalyan minarəsi adlanır və Monqol istilasına baxmayaraq günümüzə qədər ayaqda qalmağı bacarıb. Digər tərəfdən Daşkənddə yerləşən örtülü bazar da xüsusi diqqət çəkir. Yuxarıdan baxdıqda hətta tısbağa qabığını xatırladır. Daşkəndi yaxşı tanıyanlar bilirlər ki, şəhər sakinlərinin böyük hissəsi alış-verişini məhz bu bazarda eləyir. Bəs Özbəkistan tarixi yerlərini gəzmək və yeməklərini tanımaqla yanaşı gündəlik yaşam baxımından da insanları həyəcanlandırırmı? Gəlin sona doğru buna da nəzər salaq. Məsələn, Daşkənd Orta Asiyanın ən böyük şəhəridir. Əgər Rusiyada olmusunuzsa, şəhərin bir çox xüsusiyyətinə görə Rusiyanı xatırlatdığını hiss edə bilərsiniz. Məsələn, Daşkənddə küçələr və yollar olduqca genişdir. 449 min kvadrat kilometr əraziyə nisbətən az əhaliyə sahib olması, Özbəkistandakı şəhərlərin geniş yollara malik olmasına, binalar arasındakı məsafələrin böyük qalmasına səbəb olub. Bundan əlavə binaların quruluşu da Rusiya şəhərlərindəki binalara kifayət qədər bənzəyir. Hətta şəhərin arxa küçələrində Sovet İttifaqından qalma uşaq meydançaları belə hələ də öz yerindədir. Rus dili özbəklərin həyatında mühüm yer tutur və xüsusilə mağazalar başda olmaqla bir çox yerdə rus dilində yazılara rast gəlmək mümkündür. Özbək dili isə Azərbaycan dili ilə müxtəlif oxşarlıqlar daşıyır. Ümumiyyətlə, türk dilli ölkələr coğrafi baxımdan bir-birindən uzaq olsalar da, dil baxımından bir-birinə kifayət qədər yaxındılar. Bu səbəbdən Azərbaycandan çıxıb Türkiyə, Özbəkistan, Qırğızistan kimi ölkələrə gedəndə həm siz, həm də yerli insanlar danışdıqlarınızdan müəyyən mənalar çıxarmağı bacarırsınız. Özbəkistanın küçələrində isə çoxlu sayda səyyar satıcı görmək mümkündür. İnsanlar yol kənarında müxtəlif məhsullar satırlar. Bundan əlavə, Özbəkistan artıq özünə qapanmış bir ölkə olmaqdan çıxıb və Qərbin məşhur şəbəkə şirkətləri də bu ölkədə fəaliyyət göstərməyə başlayıblar. Küçələrdə müxtəlif rənglərə boyanmış göyərçinlər də görə bilərsiniz. Əvvəlcə onların boyandığını yox, fərqli bir göyərçin növünə aid olduğunu düşünürsünüz. Amma bu belə deyil. Onlar boyanıb və bunun müəyyən bir məqsədi var. Əgər şəkil çəkdirmək istəsəz, quşları yemləyən adam sizdən pul istəyir. Yəni bir növ quşlar üzərindən pul qazanırlar. Daşkənddə nəqliyyat baxımından metro olduqca mühüm rol oynayır. İnsanlar şəhərdaxili nəqliyyatda əsasən metrodan istifadə edirlər. Bu metro 1977-ci ildə Orta Asiyanın ilk metrosu olaraq inşa edilib və istifadəyə verilib. Şəhərlər arası səyahətlər üçün isə insanlar daha çox qatardan istifadə edirlər. Qatar əməkdaşları əsasən kişilərdən ibarətdir və olduqca səliqəli formalar geyinirlər. Özbəkistan mədəniyyət və mətbəx baxımından olduqca geniş və zəngin müxtəlifliyə sahibdir və sizi kifayət qədər məmnun edə bilər. Ancaq uzun müddətli və rahat yaşam üçün yüksək gəlir əldə edə biləcəyiniz bir ölkə olmaqdan hələ uzaq görünür. Özbəkistan haqqında bu qədər. Videonu bəyəndinizsə like eləməyi və kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın.